yaşayış olmaz. 20 ildir buradayım. 20 ildir her yere müraciət edirik. Bizim müraciətimizə baxan yoxdur. Bu vəziyyətdə yaşayırıq. Bu bağ sahələri paylanılıbdı 1961-ci ildə. 450 dənə təsərrüfat var burada. Ətrafımla bir yerdə 750 təsərrüfat var. 750. Sovet dövründə bura çıxarılış verilibdi bağ sahəsi kimi. Bələdiyyə yaranandan sonra bizə o köhnə ilkin sənətimizdən başqa bizim əlimizdə sənət yoxdur. Bələdiyyə bizim çıxarışlarımızı vermir. Gətirib paylanmır. Prezident 4 dəfə sərəncam qəbul veribdi, amma yerinə yetirilmədi. Biz xahiş edirik ki, bizim qeydiyyatımızı, sənədlərimizi verilsin, torpaq sahələrimizi. Və buradakı o yaşayan uşaqlar sabah əsgəriyə gedir, hesasının propiskası yoxdur. Bu qəsəbədə hər şey acınacaqlı vəziyyətdədir. Yollar çox pis, bərbat vəziyyətdədir. Marşrutlar qırılır, bir işləyir, bir də görsən bir işləmir. Ucu basabas olur, ona görə də gedib gəlməyə çətin olur. Bir də bizdə ən çox bizdə nədir? Suyumuz yoxdur. Maliyyə gəlir ki, əgər bizə hökumət burada yaşamağa hüquq veribsə də, burada həm su olmalıdır, yollarımız normal olmalıdır, qazımız olmalıdır. Yəni bizdə bu şəraitlərimiz olsa, maliyyə gəlir ki, buranın yaşayışı da yaxşı olar. Heç burada belə şikayətlər də olmaz. Bu zonaya kanalizasiya çəksinlər. Çox əziyyət çəkirik. Zibili töhməyə yerimiz yoxdur, kanalizasiyamız yoxdur. Suyumuz yaxşı döyülü. Nəvələrimi buraxıram dərsə getməyə. İnan Allah, itlər buralarda doludur. Bilmirəm o uşağın dalınca az qalıra məktəbə qədər gedim ki, yəni bu uşaq nətər gedəcək bu yolları. Çox əziyyət çəkirlər uşaqlar da, ilə böyüklər də, özümüz də çox əziyyət çəkirik. Biz istəyirik ki, yolumuz düzəlsin, uşaqlarımız yaxşı məktəbə getsin, gəlsin. Məktəb vaxtı basa-basa olur, uşaqlar bir-birinin içində gedir. Uşaqlar ağ kalkotka geyindirir, palçıqda gəlir. Ondan suyumuz saatla verilir, saat 7 manata. Başqa yerlərdə saatı 2 manatdırsa da aylığı. Bizdə 7 manatdır. Çatdırıb verə bilmirik. Zulümlə dolanırıq, əziyyət çəkirik. Mən də istəyirəm ki, bu başqa yerlərdə, başqa qəsəbələr kimi məktəbi olsun, bağçası olsun, hər bir şəraiti olsun. Qorxumuzdan qapımızın ağzına çıxa bilmirik. İtlər mələşir, nədir, çaqqallar mələşir, amma abadlansa, abadlansa, heç bir şey olmaz. Gözəl yaşayarıq, uşaqlarımız da gözəl yaşayar. Burada yaşayış yoxdur, internetimiz yoxdur, 200 manat istəyir. Ondan telefonumuz, telefon xəttimiz yoxdur. Deyəndə deyir ki, siz uzaqda yaşayırsınız. Halbuki şəhərə 15 dəqiqə vaxt çəkir bizim gedib gəlməyimiz. Amma yoxdur. Biz elə yaranandan belə yaşayırıq. Mən bura 20 ildir köçmüşəm, 20 ildir bu əziyyəti çəkirəm. Poçtumuz yoxdur, məktəbimiz yoxdur, bağçamız yoxdur, müəyyən bir məsələn bir aptekimiz yoxdur, tibb məntəqəmiz yoxdur, hara əlimiz uzadırıq, hər şey boşa çıxır. Mənim 32 yaşında qardaşım skorunun bura gəlməmək ucubatından vəfat eləyibdir. Yəni biz burada əziyyət çəkirik, çox əziyyət çəkirik. Biz istəyirik ki, burada tibb məntəqəmiz olsun, aptekimiz olsun, başımız ağrıyır, ürəyimiz ağrıyır, çağırırıq skoru gəlib çıxa bilmir. Deyirlər, biz hara gələk, hardadır? Yəni, şəhərdən 2 kilometr qıraqda yaşayırıq biz. 2 kilometr aramız var şəhərlə. Yollarımız da düzəlsə, yəni biz də əziyyət çəkməliyik. Dəfələrlə söz veriblər, müşahidə altında. Dəfələrlə xahiş ediblər ki, xaricdə qonaqlar gəlir, burada durmayın. Yoxsun, gedin, gələcək. Hələ də gələn yoxdur, gənə də. Biz niyə əziyyət çəkməliyik? Biz harada yaşayırıq? Dağın başı döyük. Gəncənin asfaltdan bura 2 kilometr yoldur. Ayıb döyülmü? Niyə söz verib sözlərinin üstündə durmurlar? Nəyə görə eləmirlər? Biz yorulmuşuq artıq. Biz bahalı şey istəmir ya. Biz deyirik yolu düzət, kanalizasiyanı, suyu düzətmək salam. Qalan şey özümüz edəyərik, nə tərk eləyirik indiyənə qədər. Biz çox xahiş edirik ki, adəti qurumlar bu qəsəbəyə baxsın. Şəhərə gedirsən, nəsə bir 5 dəqiqəlikdən üzrə axşam gəlib çıxsın evə. Nə yolu, yol döyülü, nə suyu, nə qazı, nə işığı. Işıq nədir, tökülür, hörümçək torkum tökülür yerlərə. Kabil çəksinlər, qəşək su çəksinlər burada. Artizanın yeri müəyyənləşdirilibdir. Niyə artizan gəlib qazmırlar? Bu boyda millətin bağı, bağçası susuzdurlar, susuz yaşayar.